Şəmkirdə 2 nəfər bıçaqlanıb, hadisə rayonun Kür qəsəbəsində baş verib. Kütləvi dava zamanı bıçaq xəsarəti alan qəsəbə sakinləri 34 yaşlı Zamiq Hüseynov və əvvəllər dəfələrlə məhkumluq həyatı yaşayan 32 yaşlı Şəmsi Bağırov yaxınlarının köməyi ilə Şəmkir rayon mərkəzi xəstəxanasının cərrahiyyə şöbəsinə çatdırılıb. Əməliyyat edilən zərər çəkənlərin vəziyyətləri orta ağırdır. Hər iki şəxs münaqişə zamanı ağır dərəcəli sərxoş olan Daşqın Vəliyev tərəfindən bıçaqlanıb. Vəliyev Şəmkir rayon polis şöbəsi əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma davam etdirilir. Şalə Bayramlı, İlham Məmmədzadə, Səs TV, Şəmkir.